Xalq artisti Natiq Şirinovun yeni ailə həyatı quran oğlu Ümid sosial şəbəkə hesabında toylarının bir ayı münasibəti ilə görüntülər paylaşıb. O görüntülərə şərh olaraq bir ayımız bir ömür olsun sözlərini qeyd edib. Qeyd edək ki, Ümid Fərqanə Qasımovanın qızı Fatimə ilə ailə həyatı qurub. Bugün onların toylarının bir ayı tamam olur. Həmin görüntüləri sizlərə təqdim edirik. Buyurun izləyin. Xoş izləmələr.